Nişanlı cütlüklər bugün axır ki görüş yerlərində də oturub söhbət edirlər. Amma onların bu söhbəti daha çox mübahisəyə oxşuyor. Nə yox, mən dedin, göz bir yaxın istəyirəmsən. Sən mə demişdin? Deyirəm, o sözün üstü üçün səndən danışmadım, deyirsən mə demişdin. Mən sənə deyib üstəlikdə küsmüşdüm. Hə, mən sənə demişdin? Neysə, ilahi, söhbət uzatma. Arada olur da səhvlərin təkrar eləmərəm. Biz həqiqətən çox bekarıq, belə xırda şeylərə takılırıq. Xırda şeylərə? Hı. Düz deyirsən, xırda şeylərdə. Deyirsən, elə vecmə də deyil. Olmaz da. Sən sevirəm. Üstə çox. Cəhs üçün sevgimi damcısı qədər adam başa düşəydi. O sevginin? Məni sevdiyin sevginin bir damcısı qədər başa düşəydi. Onda başa düşərdin, nə demək istəyirəm? Mən kişi sözünə oturub duran insan deyiləm, ayrım o. Yaxşı edirsən, heç bir şey. Kimə nə dəxlisi var ki, mən nəyə nə yazıram, hara nə yazıram? Qışqırmaqla bir şey olmur. Əsəbimi işləyirsən, bu dəqiqə ondan çox sən əsəbiyəm ki, gör nəyə fikir verirsən. Düz edirsən, mən əsəbiyəm. Elə çox yer elirdi, cavabın verərdin ki, buydu sən qardaş dediyin, la. Niyə demirdin? Niyə demirdin köhnə dəftərlərini açırsan? Gərək sənin yanda ağzıma gələn mən deyim. Kozul verin, mən dediklərimi təkrarlaya bilərdin. İndidən onun bunun sözünü atıbdır. Mən bununla nə edəcəm ha? Problem yoxdur. Öldürəm sən adamı, Ramal sən. Fikirləş, belə peşmansansa fikirləşəm. Sən təsəvvürlü şəhərə çıxacaq, biri gəl öpüşüb görüşəcək məni, deyəcək, köhnə sevgi, meclis, nəyini yəzəm, vurub öldürəsən. Başımı çək o izə. Əsəb səni başlayıq, gör nəyə əsəbləşmirsən. Ancaq da mənə tök əsəbibi, yaxşı?